istəyirsiniz? Ne heykəla? Ne hansı heykəla? Sənin o tərəfində görmüşsən? Kimin heykəli? Heykəl kimin olar ha? Sənin tərəfində heykəl... Heykəl babada... Niyə görə ona heykələ müraciət edirsiniz? Niyə eləyək? Kim eləyək? Kim eləyək bu devlətdə? Probleminizi artıq heykələ müraciət etməyi ilə düşünürsünüz, həll olacaq. Bəlkə yuxuda görərlər, həll eləyələr. Kimlər yuxuda görər? Kimlərə aiddir? Yəni, bugünkü gündə də təkrar gəlməyimin səbəbi budur ki, heç bir qərar qəbul olunmayıbdır. Mühtərəm İlman bəy dedi ki, bir həftə ərzində qərar qəbul olunacaq, amma bir həftə artıq 10 günü ötübdür də heç bir qərar yoxdur ortada. Əmanətçilər də qafı və qafı gəzirlər. Həm də problem bilirsiniz nədir? Əmrəf Bank əlavə yatırımları vətəndaşdan müqavilə üzrə qəbul edib. Mülki məcəllədə qadağan edici və məhdudlaşdırıcı norma yoxdur bundan bağlı. Bank bunu qanuna uyğun şəkildə edib. Və bank əlavə yatırımları hətta 2019-cu il iyul ayından sonra qəbul eləyəndə də Mərkəzi Banka ADİF-ə faizlər ödüyür. Buna təqvim haqları deyilir qanunda. Təqvim haqları ödənilir təqdirdə avtomatik bu qorunan əmanət hesab olunur. Və dərhal bu qaytarılmalıdır. Salam qardaş, yenə biz burada yığışmışıq. Bizim məsələmiz Əmraq Bank məsələsidir, güvən əmanəti. Yenə də bizə heç bir nə cavab verirlər. Ərizə də yazmışıq həm Mərkəzi Banka, həm əmanətlərin sığortalanması fonduna. Yenə də sual yox. Bizim məsələmiz nədən ibarətdir? Bizim pulumuzun bir hissəsini veriblər, o birisi hissəsini hansı ki 1 iyuldan bu tərəfə olan əlavələri eləmişik biz, onu vermirlər. Yenə də qanunsuz əməl eləyirlər. Gəlmişik, yenə bizi alladınlar. Çünki biri bir həftədir, biri 10 gündür, biri bir aydır. Heç birinin sözü üst-üstə düşmür. Biz qərarı gözləyirik ki, bir dəfəlik çıxsınlar, bizə qərarı versinlər ki, biz də rahat evimizdə gedək oturaq, sonra da pulumuzu alaq. Biz bilmirik kimsin, oradan bir səlahiyyatlı şəxs düşəcək də yəni. Yəni, bizə konkret gün təyin eləsinlər, bizə deməsinlər, 10 gündən sonra, 15 gündən sonra deməsinlər. Bizə bu gün qərarı versinlər, bizə gün təyin eləsinlər, bizə lazım deyə bura hər gün gəlmək. Mən milləti inandım alıb, yalandan düşüb açsanın düşəlməsidir, mən inanmam. Amma heç bunu da qəbul eləmirəm, yox, bununla bağışlamayacam bunlara. Elə hər gün bax gələcəm bura. Düz ölənə kimi tələb edəcəm, qoymayacam, batsın burada pul. Çox, inanmıram bu insana, yalan danışın, çox, Allahdır. O məhkəmə ilə artıq razılıq oldu. Yəni, biz xahiş eləyirik ki, bu üstü oturub, belə deyək, olan üstü bağlı məqamlar hamısı çıxsın üzə. Kim günahkardırsa, mən fikir verəm. Biz əmanətçiləri onu aşkarlada bilmirik. Bizim gücümüz çatmıyor, biz ancaq toplaşırıq, xahiş eləyirik, yalvarırıq, minnət eləyirik. Bu, bizi eşidən yoxdur. Get gözlə, nəyinə gözləyə? Çoğu kira keçdi burada, mənim evim var. Çoğun evi yoxdur. Cəmaat kirasını ödəyəmir, yemək içməlisin. Nə gözləmək üçün pul paylaşsın. Burada sadın qoyub, qaçqın kimi gözləyəcək. 4 aydır, bütün əmanət çıxış olunur. Bəli, bəli. Təyin eləsinlər 190 manat bütün əmanətçilərə ödənilsin. Şur.